döyüş meydanında düşmənə sarsıdıcı zərbələr vuran və Şuşanın işğaldan azad edildiyi gün şahidədə ucalan Asif Qocayev. O da vətən müharibəsi başlayanda könüllü olaraq cəbhəyə gedib. Füzulinin və kəndlərinin işğaldan azad edilməsində qəhrəmanlıq göstərib. Onun qəhrəmanlığı Ali Başkomandanın tərəfindən vətən uğrunda cəsur döyüşçü və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Həmişə deyirdi, papa, bu vətən torpaq almaq lazımdır. Torpaq bizimdir. Yəni biz getməliyik bu, biz vuruşmalıyıq. Vətən uğrunda getdi, vətən sağ olsun. Yəni prezidentimiz də sağ olsun. 3 dənə medal verirdi. Mən oğlumdan fəxr edirəm. Oğlum şəhid oldu torpaq uğrunda, vətən uğrunda. Mən bu uşaqlarımı istəyirəm həmişə yanımda olsunlar. Bunlardan iyisinlər. Gəlimlə, nəvələrimlə bir yerdə olaq. Düzdür, evlat şirindir. Evlat əzizdir. Dünyada yenə deyirəm, ondan sevdiyim dünyada insan yoxdur həyatımda. 70 yaşım var. Ən dünyada sevdiyim balam, hər bir şeyim Asifdir. Bundan da şirin vətən. Vətən sağ olsun. Prezidentimiz sağ olsun. Əzizim sən Qarabağ, Şəkil Şirvan Qarabağ, aləm cənnədə dönsə yaddan çıxmaz Qarabağ. Mən atamla fəxr edirəm. Yaxşı ki, mənim atam olubdur. Həmişə bizə vətəndən danışardı. Vətənimizin torpağını çox sevmək lazımdır deyərdi. Yeri cənnət məkan olsun. Bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Şəhidlər ölməz, vətən bölünməz. İstər orta məktəb dövründə, istər çalışdığı Gəncə Dəmir Yol Vağzalının mühafizə idarəsində, istərsə də yeganə bacısı tərəfindən həmişə xoş xatirələrlə, fəxrlə xatırlanacaq Asif Qocayev. Nə qədər çətindirsə şəhid şagirdlərim haqqında söz danışmaq bir o qədər də şərəflidir. Əlbəttə onlar ömürlərinin çiçəklənən dövründə həyatdan getdilər. Amma təsəllimiz budur ki, onlar adi bir qəzada həlak olmadılar vətən uğrunda, vətən torpağında, qanlarını vətən torpağına tökdülər. Asif öz susqunluğu ilə, öz təmkini ilə, öz ciddiliyi ilə, öz sakitliyi ilə həmişə mənim yaddaşımda, xatirəmdə qalacaq. Bütün şəhidlər mənim üçün əzizdir, bütün şəhid şagirdlərim, o cümlədən də Asif. Qardaşım mənim dayağım idi, qardaşım mənim gücüm idi, qüvvətim idi. Mən onunla həmişə fəxr eləmişəm, bugün də fəxr eləyirəm ki, mənim şəhid qardaşım var. Asif Qocayevin tək arzusu martın 1-də tamam olacaq 30 yaşını övladları ilə birgə işğaldan azad edilən torpaqlarda qeyd etmək idi. İndi onun özü olmasa da övladları qalib şəhidin yadigarları kimi ayaq basacaq o torpaqlara. Elnur Vahidoğlu, Ceyhun Elbrisoğlu, Gəncə.